Tamam, salam. Bəli. Necəsiz? Çox sağ ol, şükür, yaxşıyım. İslam əmi, özünüz haqqında izləyicilərimizə məlumat verərdiniz. Əvvəla, xoş gəlmişsiniz. Sağ olsun. Mən sizi və sizdən gələn yoldaşları salamlayıram. Hər birinizin uzun ömür, can sağlığı. Demək olar ki, 1992-ci ildə hamı kimi mən də vətənin harayına ayağa qatdım və ordu sıralarına getməyə can attım. Mən 1992-ci ildə getdim hərbi. Mən onda kolxozda firmada işləyirdim və şəxsən özüm getdim, hərbi komissara müraciət elədim və hərbi getməyimi xahiş elədim. Və 92-ci ildən deməli mən hərbi sıralarına daxil oldum və komandirim Cəfərov Tofiq Aslan oğlu ilk deməli döyüş təsiratım elə oradan başladı ki, mən şəxsən Cəfərov Tofiqi o vətənpərvərliyim, döyüşkən necə sağlam əqidəli döyüşkən olduğunu görüb daha da fərəkləndim və vətənim üçün, torpağım üçün döyüşməyə can attım. İslam əmi, döyüş yolunuz hardan başladı, hansı istiqamətdən başladı? İlk döyüş yolumuz demək olar ki, Əmrallar Krapatkin istiqamətində biz hər oralarda kəşfiyyatda olurduq və oralarda postumuz var idi. İlk orada başladı. Sonralar Ağdam istiqamətində kömək məqsədi ilə Cəfərov Tofiqin göstərişi ilə 30 nəfər və 3 nəfər də tank gəldi bizə kömək üçün. Biz həmin tankları götürüb Ağdam istiqamətində Ağdamlılar köməyə getdik. Deməli, bir gün Ağdamda qaldıq, ikinci günü səhərisi Gülaflı istiqamətində Muğanlı kəndi ilə bir yer var Ağdamın. Oradan cəm olaraq onlarla bir yerdə, Ağdam batalyonları bir yerdə Ağbulaq istiqamətində hücuma keçdik. 3 tankla bərabər. Biz hücuma keçdiyimiz məqam ilk olaraq bizim tankımız demək olar ki, kəndin girəcəyində miniyə düşdü. Şükürlər olsun ki, həmin vaxt yaralı olmadı. Yaralımız oldu, şəhidimiz olmadı, şükür. Ondan sonra biz həmin kəndi götürdük və həmin kəndi götürüb o kətdə oturandan sonra həmin komandirlərdən bir nəfər dedi ki, Ağdam komandirlərindən bir nəfər dedi ki, deməli, qabaqda taklar görükür, biz onları mütləq vurmalıyıq ki, biz də sıravi saldat hücuma keçə bilsin. Və bu vaxtı bizim uşaqlardan bir neçəsi çıxdı, deməli, Bakılı İlham var idi, İlham. Adı İlhamdır, familiyası yadından çıxıb. Ağabəldi Nazimdir, bizim öz uşaqlarımız deyirəm. 3 nəfər də Ağdamdan olan döyüşçülər. Və biz onlarla bərabər çıxdıq qabağa, kəşfiyyatçı kimi özümüzü, o həmin takları susturmaq üçün. Və biz getdik, çox qabağa getdik. Getdik, həmin tankların birini sustura bildik, ikinci tankı vuranda, deməli, ermənilər bizi gördü. Bu məqamda, deməli, bizim uşaqlardan biri yaralandı, İlham. İlham yaralandı. Və o yaralandı, yaralanan vaxtı biz orada, belə nətər deyəm, akop deyilən bir yer vardı, məsələn ki, tökülüşdü oraq ki, özümüzü müdafiə edək. Ermənilər də gülləni yağış kimi yağdırır. Yağdırır. Bu moment İlham artıq yaralı idi. Bircə İlham orada elə bircə onu dedi ki, Seyid, məni qoyub getməyin. Yəni, o əyağından yaralanmışdı. Sifət hissəsi də yanmışdı. Qranatomiyyət atılanda onun arxasında durmamalısan da. İndi bizim uşaqlar ki, atanda o Ağdam uşaqları. Onun səhti gözünü, qaşını yandırmışdı. Gözlərcə görmürdü artıq. Və mən həmin vaxtı bunun əlindən tutdum, özümlə bərabər həmən o akopa düşdük. Düşdükdən sonra o kimi orada uşaqlar məhz belə qərara gəldi ki, buradan bir nəfər çıxmalıdır ki, bizim uşaqlara məlumat versin ki, biz haradayıq, bizi erməni də gülləni yağış kimi yağdır. Amma o zamanla bəlkə də belə baxsan saymaq olardı ki, o cür gəlir güllə. Bu Ağabəli Nazım dedi ki, Seyid, buradan ancaq sən çıxa bilərsən. Yəni, Allah Məhəmməd gəldi, sən buradan çıx. Və mən ilk olaraq oradan çıxdım. Çıxdım deməli, haradasa bir, demək olar ki, 100-150 metr sürünə-sürünə o ərazidən uzaqlaşandan sonra durdum, gəldim həmin hərbisiyə və orada məlumat verdim ki, bizim uşaqlar hansı istiqamətdə çıxmaq mümkün deyil. Və bu momentdə
deməli, həmin komandirlər istiqaməti məndən öyrəndilər ki, hansı istiqamətdir və həmin erməninin o atdığı əraziləri susturmağa başladılar. Və bu momentdə mən yaxınlaşdım həmin çıxdığım akopa. Deməli, yaxınlaşdım, o qədər güllə yağır ki, yəni insanın səsi eşidilmir, bax bu dərəcədə. O üçün birdən Nazim mənim səsimi eşitdi, dedim Nazim, mən ora qayıdıb girmək imkan yoxdur, amma burada sizi gözləyirəm, yəni yaxın məsafədə. Hansı ki, mən irəli geçsəm, erməni məni görüb vura bilər də. Deməli, uzanlı vəziyyətdə, buna başa saldım ki, yallah, Məhəmməd gəli deyib, eyni qaydada İlhamı da başa salırsan, çünki qılçının bir yaralıdır, sağ qılçın. Yaralıydı, onu mən sarıb gəlmişdim. Başa salırsan ki, nə cür çıxacaq, eyni qaydada çıxın. İlham oradan çıxdı, hər ikisi, adamın uşaqları bir yerdə. Və biz onun bir xeylək gələndən sonra, bizi ermənilər görməyənə qədər ki, süründük, ondan sonra onun yenə avtomobilində, mən özüm MB-də xidmət eləmişəm, orada döyüş taktikasını hamısını keçmişdik. Deməli, onu avtomatları belə, avtomatın üstündə nasıqa kimi düzəldib, İlhamı qoyduq onun üstünə, gətirdim, qoydum skoraya. Və o skor yox idi o vaxtı, intihazı maşın var idi, bir nəhər maşın var idi, ona qoydum, onu yola saldım və ondan sonra yenidən bizim müharibə yenə həmən qaydada atışma başladı. Yəni, mən başladım öz uşaqlarımızı məlumat öyrənməyə ki, kim haradadır, necədir. Birdən orada bir nəfər bizim uşaqlardan, hansı ki biz 15 nəfər idi də, hər iki istiqamətə bölünmüşdük, 15-15. Deməli, o birisi 15 nəfərin uşağının içindən bir nəfər gəldi, dedi ki, Seyid, Füzuli şəhid oldu. Allah ona rəhmət eləsin. Bizim Səmətunun kəndindəndir. Allah onu 25 eləsin. Deməli, Füzuli şəhid olub. Füzuli şəhid olub. Və Füzulini rəhmətlik Sərvan, bizim şəhid döyücü yoldaşımız, mənim mamam oğlu sayılır, yəni Sərvan. O gətirib Ağdamdasınız. Hospitala verib meydi. Oradan qayıtmışdı yenə hərbisiyə. Və bu qayıdan momentim mən artıq ondan, deməli, hansı ki biz hücuma başlayandan, Muğanın kəndindən başlamışdıq və mən orada ondan axırıcı son dəfə görüşdüm. Sadəcə mən onda güllə yarası almışdım, yaralanmışdım, qəlbə yarası, güllə yarası belə almışdım. O insan demək olar ki, o mama şəxsən yaxınlaşmadı. Aralıdan dedi, daha yaralanmışsan, dedim, hə, narahat olma, elə ciddi bir şey yoxdur, yəni güllə yarasıdır, belə qəlbə yarası. Deməli, qılçımı qatlanacağından qəlbə yarası almışdım. O üçün mən orada ona dedim ki, Sərvan, burada, dur burada, uşaqlar gələcəklər də. Köməyə gələcəklər. Köməyə gələcəklər, yəni bir yerdə gedin. O, məndən sonra, həmin bizimki uşaqlar qalmışdı o döyüş bölgəsində. O birbaşa uşaqlar yığışandan sonra bir yerdə onlarla, məsəl üçün, Vüqardı, sonra Qaradı, bizim öz uşaqlarımızdan, sonra Malikdi, Eynullahdı, Səhvələmrəmsə, Eynullahdı. O şimdə bizim öz döyüşçü yoldaşlarımız hamısı yığışıb bir yerə, həmin əraziyə kömək məqsədindən gedəndə, deməli, erməni qırantımı ölçü ki, onların maşınını vurmuşdu. Rəhmətli Sərvan onda şəhid olmuşdu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, yeri beşdə olsun. Və Sərvan şəhid olduqdan sonra ermənilər imkan verməmişdi meydi götürməyə. Bizim uşaqlar onların çox müqamətli olub. Sonra 3 gün ondan sonra rəhmətli meydi həmən ərazidən yenə bizim öz uşaqlarımızın köməkliyi sayəsində götürüldü oradan. Hətta onu götürməyə, getməyə o vaxtı icazə verilmirdi. Yəni, ki, olmaz da döyüş bölgəsində girmək olmaz. Hər birimiz şəhid ola bilərik. Çünki ermənilərin o qədər topu tüfəngi güclüydü ki, yəni, deyirlər ki, ona baxmayaraq, bizim hətta kətdən yerli adamlardır, məsəl üçün, can atırdı ki, kömək üçün geçsin olur. O üçün, sonra rəhmətliyin meydinmiş bizim uşağı, mən onda öcə qostaldıydım, Manisada. Uşaqlar gəldi, mənə dedi ki, bəs rəhmətliyi və o üçün götürüblər. Dəfn olan günü mən həkimdən icazə alıb gəldim o zaman. Belə, yəni mən... Əmi, siz düşmən arxasına keçirdiniz. Bəli. Sizin o düşmən arxasına keçirdiyiniz vəzifə nə idi, nə məqsəddən keçirdiniz, nə üçün keçirdiniz? Demək olar ki, mən heç bir vaxt
necə deyirlər, vətəni, torpağı özümdən yüksək tutmamışam. Hər bir vaxt istəmişəm ki, öndə olum. Bak, komandirim Cəfərov, Tofiq şəxsən onu təsdiq edə bilər. Yəni, mənim döyüş mövqeyim nəcür olub, yəni necə insan olmuşam. Ümumiyyətlə, nəinki, məndə indi uşaqların siyası var, rotamızın ümumi siyasını saxlayıram. Yəni, hər birindən soruşsanız ki, Seyid İslam deyəcək ki, o insan doğrudan da vətənimizə, xalqımıza layiq bir evlat olur. O zaman mən, hətta o əmrallarda bir daha gecə keşfiyyətə getmişik, bizlə gedən o yerli Qadir adında oğlan idi. Hə, deməli, orada birdən o qayıtdı ki, bir nəfər rəhli oğlan lazımdır ki, geçsin o postu sustur, darmadağın eləsin, gəlsin, açılı da, bu olduğu kimi hadisəni danışıram. Belə deyəndə mən uşaqlara çöndüm, baxdım, dedim ki, mən getdim, yəni Allaha zamın edəm, siz gedirəm. Hadəsə 50 metr belə getmişdim, bu oğlan məni arxadan çağırır yavaş səslə, qayıt bəri, qayıt bəri. Qayıtdım, onun yanına gəldi, dedi, aha, çəkdi, qurban olun. Yəni olduğu kimi deyirəm bunu. Bəli. Dedi, biz bura gəlmişik ki, ərazini müəyyənləşdirək, gəlməmişik ki, hansısa bir postu darbadağın eləyək, sonra gedək, ucu ermənilərə duysalak ki, arxada kimsə var. Və da ondan sonra biz, belə epizodlarımız çox olur. O əməliyyatlara gedəndə heç olubmu ki, düşməndən əsir götürəsiz? Deməli, belə deyək də, düşməndən əsir götürmək yox, əsasən düşməni məhv eləmək niyyətində olmuşuq. Hə, koordinat götürürdü. Bəli, bəli. Həm də koordinatları götürürdü ki, hansı, məsələn, bizdə oğlan vardı, Bakılı Mirqasım. O çox gözəl rəssam idi. Ərazinin o qədər gözəl koordinatı çəkmişdi ki. Hətta ona baxanda adam elə istəyir, elə bilirdi ki, elə bugün o ərazilər hamısı bizdə olmalıdır, şükür. Yəni, müəyyən dəqiqliyi ilə çəkmişdi də hamısını. İndi o xəritələr bəlkə də durur o vaxtı, də bizim şöbə, rotada. Hə, belə. Sizin döyüş yolunuz Əmrallar və Ağdamda olub, yoxsa Əmrallar, başqa Ağdam, istiqamətlərdə? Ağdam, başqa istiqamətlərdə də olub. Bizim rotanın adından da bir epizod danışıb. Buyurun. Yəni, biz deməli 1992-ci il sentyabr ayının 25-də bizim kətdən bir nəfər şəhid oldu. Yəni, başqa döyüş bölgəsində, Laçın Xasaz yüksəkliyində. Deməli, onun qardaşı şəxsən gəldi, Cəfərov Tofiqə müraciət elədi ki, mənə köməkliyə eləyin, o meydi ərazidən götürmək üçün. Bu 92-ci il sentyabr ayının 25-dən o sonra olan söhbətdir. Deməli, o zaman bizim kətdən 3 nəfər, yəni biri mən başda olmaq şərti ilə, Atəş, bir də Cəbrail adında, adı Cəbrail, Qara deyirdi ona vaxtı, ermənilər onu, o vaxtı ona Qara deyirdi, yəni ona başına nə qədər pul kətmişdilər. Amma əsl adı Cəbrail. O ki, biz dokumenti anladı, komandir o kökağızı yazdı, komandir ki, gedək ora. O ki, o vaxtı getdim mən ora, yəni döyüş bölgəsində olduğunu deyirəm, ona görə danışıram. Biz ora gedəndə bunlar, yəni biz həmin əraziyə getmək üçün gərək forma dolasın da. O ki, mən forma dolduğuma görə silah, hər bir şey mənim adıma yazıldığına görə bir dənə məni buraxdılar əraziyə. Həmin döyüş bölgəsində. Hı. Və mən orada getdim, deməli, 2 gün qaldım. Həmin döyüş bölgəsində 2 gün qaldım. Orada sənədləri zədə hamısı verdim o qarbistlər komandirinə yazdı, yəni sabahları. Yəni, əvvəlcə məni əraziyə buraxmaq istəmirdi. Ki, hı, gedərsən, sən də şəhid olarsan da, elə bildi, öz qardaşımla da belə bir fikirə düşdü. Dedim, yox, bu mənim vətəndaşlıq borcumdur. Xayiş edin, mənə şeyləməyin. Mən o rəhmətliyin meydin həmən o Xocaz yüksəliyin 5 kilometriyində idi. Onu götürüb və gətirib Kəlbəcərdə, onu şəxsən Kəlbəcərdə, orada Kəlbəcərdə indi o vaxtı hamı hərə bir tərəfdə idi, elə sən deyən çox adam yox idi. Amma bir nəfər icra aparatından kimsə nümayəndə gəldi, bir axsaqqal kişi gəldi rəhmətliyin yuyulması üçün. Orada yuyuldu. Mən özüm şəxsən onun özüm hər bir şeyini özüm eləmişəm. Sonra da oradan, onun qardaşı da həmən baxdı, mənim yanım deyil, orada intansı heç qoymadım, hətta meydə üzünə baxdı, dedim, olar ki, pis olar. Oradan onu gətirdik, yenə bizim öz Muğanlı kənd qəbristanımıza dəfn elədik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Kəndin girəcəyində həmən şəhidin abidəsidir. Park onun adınadır. Kəndin girəcəyində? Bəli, kəndin girəcəyində. İndi o, indiki şəhidlərin şəkili vurdular, ha.
Ondan bəri abidən, həmən abidə, həmən Mirzəyə Malikin abidəsidir. Allah onların hamısına rəhmət eləsin, yerlər bəyiz olsun. İslam əmi, biz döyüşdə qadın erməni tərəfdən, qadın döyüşlər görürdünüz, olurdu. Onlarda əsasən snayper atanlar qadınlar idi. Qadınlar. Var idi. Bizdə olan var, məsələn, indi o, bilmirəm, kətdədir, kətdə deyil. İlçin, Əliyev İlçin. Balaca boyu var, baxsan, deyərsən ki, bu heç də deyən deyil. Amma and olsun Allah'a, bizim şəxsən, bax, mənim özümə aid olan qranatı da məndən alıb, deyib, ağa, sən buradan müşahidə elə, mən bu saat Əmralar istiqamətində sürünə-sürünə gelib, birbaşa akoba tullayıb, gəlib, atıb. Yəni, elə bir olanlarımız olub. İslam əmi, heç uğursuz əməliyyatlar olub mu? Uğursuz deyəndə çox şükür Allahın böyüklüyünə, bugünlər, günkü o döyüş mövqeyi, hər şeyi nətər deyim, düzəltdi. O zaman uğursuz olan məqamlar ondan ibarət idi ki, düzgün başçı yox idi. Silah çatışmamazlığı var idi. Bəli, silah çatışmamazlığı var idi. Şəxsən mənim bir avtomatım var idi, bir maqazin atırdım, ikincidə avtomat dayanırdı. Amma indi şükürlər olsun, hər bir şey var. Və Allah, necə deyirlər, prezidentimizin canını sağ eləsin, ömrünü uzun eləsin. Mən şəxsən fəxr edirəm ki, yəni belə bir dövrü gördüm. Bəli, hamı fəxr edir. Orada deyim ki, indiki müharibədə özüm gedə bilməsəm də, özüm gedə bilməsəm də. Oğlum Əbülfəz getdi, vəzifə, heç az da olsa vəzifə borcunu yerinə getirdi, şükür Allah. Allah canı sağ olsun. Sağ-salamat gəldi. O vaxtı demək olar ki, bizdə də qadın döyüşçülər olub. Məsələn, eləsi var ki, adı yadımdan çıxıb, belə nə mənada yadımdan çıxıb. Yəni, biz nəticə deyilir, hamısına yaxın bir insan kimi bağlı, döyüşçü kimi. Yəni, ad bir o qədər, amma Sveta bizdə həkim olub. Radə, məsəl üçün, bizdə onu da elə demək olar ki, həkim kimi, kəşfiyyatçı kimi çox gözəl fəaliyyəti olub. İndi bu günləri onların haqqında daha da dərindən danışmaq olar. Çünki bizim elədiyimizdən çox qat-qat üstündür onların elədiyi. Çünki onlar heç olmasa qadındır, amma biz kişiyik də. Yəni, qadının cəsarət göstərməsi bizim üçün fəxr olur. Sveta o vaxtı yaralananda, deməli, bizim uşaqlar kəşfiyyata getmişdi. O can atdı ki, o da getsin. Ona görə o kəşfiyyata getmək də getdiyi vaxtı o yaralandı. Şükürlər olsun ki, o vaxtı o da elə komandiri sayəsində, məsəl üçün, dünyasını dəyişmədi. Şükür, sağsa ona deməli yolda mən artıq biz onu gətirəndə o Əmrallardan deməli mənim qucağımda gəlib Ağcabədiyə qədər. Yolda üzə bir anlığa dedim ki, Raf Cəfərov, üzə artıq keçindi. And olsun Allah. Rafiq ona bir şillə vurdu, elə o şillə onu təzədən dünyaya gətirdi. Şükürlər olsun ki, indi sağ-salamatdır, dedi, son vaxtlar əlaqəm olmuyor. Amma istəyərdim ki, olsun. Əmi, o vaxtki döyüşlərlə İndiki döyüşlərin fərqi nədə oldu? Demək olar ki, o vaxtki döyüşlərlə indiki döyüşlərin fərqi odur ki, indiki dövlət başçımız, indiki komandirimiz, indiki axsaqqalımız, demək olar ki, onun o ata vəsiyyətini ki, yerinə yetirib sonra sözünü ki, deməyi, bu o deməkdir ki, vətəni, dövləti o qədər sevgi, məhəbbəti var ki, o bizim prezidentimizin. Yəni, İnsanlar cəm halına gəldi, insanlar bir-birinə sıx birləşdi. Şəxsən, deməli, bir yumruq kimi birləşdi. Cənab Ali Başkanından dedi ki, dəmir yumruq. Dəmir yumruq sayəsində. Mən, biz siyəm bizim uşaqlar aparmışlar, ilk 10 nəfər getdi bizim kətdən, onun biri də mənim uşaq oğlum idi. Allah hamısına qorusun. Onunla gedən uşaqların biri şəhid oldu. Allah ona rəhmət eləsin. Kəndin əyəminin də abdəsi var, gedəndə görəsiniz. Əsl adı Fəriddi, amma Aska kimi tanıyırdı onu. Ləqəbdən. O vaxtı mən ora yaxınlaşdım, komandirə dedim ki, onlar öz uşaqlarımızla cəmalda görüşək, dedi ki, olmaz. Amma də Araldan danışın. Bu zaman rəhmətlik həmin Aska Araldan durmuşdu, həmin komandir belə əl uzatdı, dedi ki, o kimdirsə indidən generaldır. Yəni, o qədər fəal idi, o qədər bu uşaqlar can atırdı getməyə, and olsun Allaha. Şəxsən, o, nətər deyim, mən şəxsən fəxr edirəm ki, bugünləri belə bir ölkədə yaşayıram, bugünləri belə bir başçımız var, belə bir prezidentimiz var. Allah onun canını sağ eləsin. Allah-u Teala onun o dəmir yumruğunu həmcə qüvvət eləsin, həmcə belə
canı sağ eləsin ki, yəni bu milləti 44 gündə bu millətə bu sevinci yaşatdı. Allah ona uzun ömür versin. Amin. Salam, çox sağ ol bugün bizi qəbul etdiyin, bugün bizə müsahibə verdiyin. Minnətdaram sizə. Biz Azərbaycan vətəndaşı kimi sizlərə borcluyuq. Çox sağ ol. Hər bir şeyi. Bugün biz qələbə çaldıqsa, bugünkü igidlərin, sizin kimi igidlərin, qəhrəmanların hesabına. Çox sağ ol, minnətdaram sizə. Allah köməyiniz olsun, sağ ol.